ATV-də yayımlanan Maşın Reality Show-nun 6-cı günündə aparıcı Jose Bernardo SMS səsvermesinə çıxarılıb. O, qalib olacağı tədqirdə hamının ürəyincə olacaq bir qərar verəcəyini bildirib. Səsvermə nəticələrinə əsasən 89.49% səs toplayan aparıcı aktor Allahverdi Yolçuya bir oyundan kənarlaşdırıb. Onun bu qərarı isə hər kəs üçün gözlənilməz olub. Ötən gün Cəlilabadda məktəb direktorunun 9-cu sinif şagirdin döyməsi ilə bağlı sosial şəbəkədə video yayılıb. Cəlilabad rayon təhsil şöbəsindən Qafqaz infoya verilən məlumata görə hadisə ilə bağlı araşdırma aparılır. Cəlilabad rayon Göytəpə şəhəri 3 saylı ümumi orta məktəbinin direktorunun Muğan kənd tam orta məktəbinin 9-cu sinif şagirdin döyməsi ilə bağlı video görüntüyə dair bildirir ki, adı çəkilən məktəbin direktor əvəzi Mübariz Cəfərov araşdırma aparılan müddətdə vəzifəsinin icrasından kənarlaşdırılıb. Yoxlamanın nəticəsindən asılı olaraq müvafiq qərar qəbul olunacaq və ictimaiyyətə məlumat veriləcək. Gündəlik 1,5 milyard aktiv istifadəçiyə sahib Facebookun istifadəçilərinin icazəsi olmadan 150-dən artıq şirkətlə onların şəxsi məlumatlarının paylaşdığı məlum olub. Məlumata görə Facebookda açıqlanan həcmdən artıq miqdarda məlumatı böyük şirkətlərlə paylaşılıb. Bunların sırasında Bing, Netflix və Spotify kimi şirkətlər də yer alıb. Qeyd edək ki, Facebookun dünya tarixində istifadəçiləri barəsində ən böyük məlumat bazası sahib şirkətdir. Ümumilikdə 2,2 milyard istifadəçisi olan şirkətin məlumatlarını satması məsələsi bir qədər əvvəl gündəmə gəlmişdi. Şirkətin rəhbəri Mark isə heç kimə məlumat satmırıq. Bu məlumatlar hər zaman təhlükəsiz şəkildə saxlanılacaq cavabını vermişdir. Dünya mətbuatı isə ABŞ-dakı prezident seçkiləri və Böyük Britaniya referendum zamanı Facebook məlumatlarına istifadə edildiyi yazılmışdı. Uşaqlarda nevroloji xəstəliklər böyüklərdə müəyyən dərəcədə fərqlənir. Bunu açıqlamasında Elmi Tədqiqat Pediatri İnstitutunun direktoru ölkənin baş pediatri Nəsib Quliyev deyib. Onun sözlərinə görə, əgər yeni doğulma və uşaqlıq dövrlərində rast gələn bir sıra nevroloji xəstəliklər vaxtında müalicə olunarsa, onda həm müsbət nəticə əldə etmək mümkündür, həm də əlilliyin inkişafının qarşısını alınar. Baş pediatr vurğulayıb ki, bura mərkəzi sinir sistemi hipoksid travmatik zədələnmələri daxildir. Quliyev deyib ki, bu xəstəliklərlə bağlı vaxtında müalicə tədbirləri aparılsa, o zaman gələcəkdə sağlamlıq imkanlarının pozulmasının hallarının da qarşısı alınar. Professor əvvəlcə 3 yaşlı qızını daha sonra özünü öldürüb. Hadisə Abşin Florida ştatında baş verib. Cənubi Florida ştatında kompüter dərsləri verən Ayhan Ayteş qızı Ella Dənizi həftə sonu xanımı Laroy Feldman'dan alıb. Ancaq ata qızını zamanında boşanmış xanına verməyib. Ana bundan sonra polisə xəbər verib. Polis Ayteşin evinə gedərkən atanın 3 yaşlı qızını öldürdüyünü, daha sonra intihar etdiyini müəyyən edib. Türk mediası xəbər verir ki, Ayhan Ayteş Cənubi Florida Universitetində kompüter ixtisası üzrə məruzə oxuyurmuş. Professor boşandığı xanımı ilə elə universitetdə tanış olub ailə qurub. Lakin cütlük ötən ilin yanvarında boşanıb. Professorun qızının və özünü öldürülməsinin səbəbləri hələ ki bəlli deyil. Rüşvət almaqda təqsirli bilinən Xətər rayon mənzil kommunal təsərrüfat birliyinin sabiq rəisi mavini Xalid Məmmədovun cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bugün baş tutan prosesdə təqsirləndirilən şəxsin vəkili məhkəmə zalında əyləşən jurnalistlərə etiraz edib. Vəkil jurnalistlərin məhkəmə zalından çıxarılmasını istəyib. O, bunu hüquqlarını müdafiə etdiyi şəxsin istəyi olduğunu deyib. Hakim isə bildirib ki, açıq məhkəmə iclasında hər kəs iştirak edə bilər. Daha sonra prokuror ittiham aktını elan edib. Elan olunmuş ittiham üzrə Xalid Məmmədov özünü təqsirli bilmədiyini söyləyib. Növbəti proses dekabrın 24-də davam edəcək.